Bildiyiniz kimi, Nərgiz Ağsağlamovanın telefon danışıqlardan və yaxınları ilə görüşünün Şəhər Baş Polis İdarəsinin İstintaq İdarəsinin Ağır Cinayətlərə Dair İstintaq Şöbəsinin müstəntiq tərəfindən məhdudiyyət qərarı məhdudiyyət qoyulmuşdu. Qərara əsasən həmin qərardan müdafiə tərəfi Xətai rayon məhkəməsində şikayət etmişdi və şikayətimiz Xətai rayon məhkəməsinin 18 yanvar tarixi qərarına əsasən təmin edilməmişdi və həmin qərardan biz müdafiə tərəfi olaraq apellyasiya şikayət vermişdik. Bugün apellyasiya məhkəməsində şikayətə baxıldı və təəssüf ki, təmin edilmədi. Yəni, ittiham tərəfinin mövqeyi sadəcə 1-2 cümlə ilə kifayətlənir. Onlar yəni, mülahizələrə əsaslanırlar ki, deyək ki, Nərgiz Ağsağlamova istintaq dövründə telefon danışıqlarından istifadə edərsə, yəni digər şəxslərlə əlaqəyə girərsə telefon vasitəsi ilə istintağın gedişatına maneçilik törədə bilər və digər şəxslərin bu cinayətdə ifşa olunmasının qarşısını ala bilər və bunu səbəb gətirərək, əsas gətirərək yəni məhdudiyyət qoyublar onun danışıqlarına və görüşlərinə. Bizi yaxşıdır, möhkəmdir, psixoloji durumu da əladır. Saxlanma şəraitindən biraz narazıçılığı var. Bundan bağlı da biz müvafiq addımlar atacağıq.